Rəşid Behbudov adına Dövlət Mahnı Teatrında gənc estrada ifaçılarının Odlar Ölkəsi adlı konsert olub. Mədəniyyət kanalı və Azərbaycan Radiosunun təşkilatçılığı ilə reallaşan tədbirdə bir-birindən gözəl mahnılar səsləndirilib. Gənclər bizim gələcəyimizdir. Bugün onlara göstərilən diqqət və qayğı ölkəmizin gələcək inkişafına böyük töhfə verəcək. Eyni zamanda bu, gənclər üçün açılan ən gözəl yoldur. Bu fikirlər Mədəniyyət kanalı və Azərbaycan Radiosunun təşkilatçılığı ilə reallaşan gənc estrada ifaçılarının Odlar Ölkəsi adlı konsertində səsləndirildi. Tədbirdə bugün ölkəmizdə gənclər siyasətin mahiyyət və keyfiyyətcə yeni mərhələyə qədəm qoyduğu, gənclərin mənəvi inkişafı, vətənpərvərlik tərbiyəsi, xarici ölkələrdə təhsil, musiqimizin dünyada uğurla tanıdılması, sosial müdafiəyə ehtiyacı olanların problemlərinin həlli istiqamətində görülən işlər, gənclər təşkilatlarının formalaşması və inkişafı üçün yaradılan şəraitdən danışıldı. Daha sonra konsertdə müxtəlif universitetlərin tələbələri estrada janrında mahnılar səsləndirdilər. Gənc ifaçıları Azərbaycan televiziyasının estrada simfonik orkestri müşahidə etdi. Konsertdə Qaytar İş kimi, Bakının qızları, Gəlin səhər və digər sevilən mahnılar səsləndirildi. Nuraynə Məmmədyarova, Orxan Qasifoğlu, Sərxan Daşdəmirov, Çarçı.